Dəyərli müştərilərimiz, gözəl bir evin çəkilişindəyik. Gördüyünüz kimi geniş belə səliqəli bir həyəti var. Evimiz yerləşir Binə qəsəbəsində Ülvi Şarlıq Sarayı 218 nömrəli məktəbin arxa tərəfinə düşür. Şəhid Qardaşxan küçəsindədir. Allah şəhidləri rəhmət eləsin. Gördüyünüz kimi kommunallardan üçü də qaydasındadır. Şirin su, Azərsudur. Belə bir maşın saxlamağa yer düzəldilib, çox möhtəşəm. Gördüyünüz kimi səliqəli, daroşkalı evdir. Möhtəşəm Azər suyuna kimi mövcuddur. Evin bir böyrünə, arxasına keçməyə yol saxlanılıb. Belə padvala girişidir. Buradan da böyrün göstərim. Ehtiyat su çəni, belə 5 daş kürsülü, çay içməyə qəşəng bir xudmani bir yeri var. Koridor sistemlidir gözəl izləyicilərimiz. Koridor sistemli evdir, çox möhtəşəm. İlk öncə gördüyünüz kimi mətbəximiz, gözəl bir mətbəx. Evimiz tam əşyalı satılır dostlar, tam əşyalı. Burada sanitar sanuzel qovşağı, burada evimizin bir yataq otağı, gördüyünüz kimi çox səliqəli. Bu ikinci bir yataq otağıdır. Bu da gözəl, səliqəli bir yataq otağı. Gördüyünüz əşyalar da hamısı qalır. Bu da evimizin üçüncü bir qonaq otağıdır. Gördüyünüz burada da nə görürsünüzsə, hər bir şey qiymətə daxildir. Bir televizor çıxacaq. Dostlar, evimizin real satışa çıxan qiyməti 52 min manatdır.